Bugün de Arzuman için bir şansı veririk ki o gelsin stüdyomuza. Niye gelmir ben anlamıram. Yani Melike Hanım, sence ne meseledir? Niye gelmesin adam? Ora bir mikrofon verin zahmet olmasa uşaqlar. Belki Arzuman Aktaş dayanırız Zahar Bey, haberimiz yoktur. Axı analizin cevabı olmadan adam necə qərar verə bilər öz başından ki axtarışı dayandırsın? Çünkü sığınacaqdaki onun hərəkətləri bizə bəllidir. Əgər Tahirin yanına gedib çıxıbsa bu adam, gedib oturubsa, deməli bu analizin cevabı ona maraqlıdır. Bəlkə Tahirin indi... Mən elə gəlir ki Arzumanla çox onu evə dəvət edin kişi üçün maraqlı olmalıydı. Sağır müəllim, vallahi onlarda olur. Mənim yanımda qalmadı. Elə buradan gedəndən oradadır. Bir gün gəldi, dəydi, qayıtdı. Yox, mən başa düşürəm. İndi hal-hazırda belə onun Tahirin yanında... Belə tərbiyəsizlik də eləməzdi, belə hörmətsizlik də. Vallahi mən saxladığım uşaq sizə bilirəm. Bilmirəm, indi nə məsələdir, niyə gəlməyib. Belki orada pul görür, belki ona pul verirler orada, belki onu işle təmin edibler, yemekle, içmekle, kalmakla təmin edibler, şərait yaradıblar, pul falan veribler, ona göre de kalır orada. O bir gün gelende de, bak bütün bacıları da, Tahir Məl bəyin özü de dincəlmədilər, gəl, gəl, gəl telefonda. Yok, ben bir şey anlayabilmirəm ki, eğer onu siz təşkil eləmişsinizsə ki, gəlməsin bura, yani sizden söhbət gedir, bibilər. Tahir veya siz, ben soruşuram, ha, sadece olarak soruşuram. Derim, belki siz değil misiniz ki, kardeş gelme yine, narahat olma, biz özümüz gederiz, oturarıq. Ha. Bu, elə bil ki, bu verilişin... Elə bir söhbət olub mu, yoxsa yox? Şeyindən zar, elə bir bu verilişin idimindəndir. Çox gəlirlər başılı olu bura, problemi çözürsünüz, gedib axırına çıxırsınız, sonra belə çıxır ki, bu problem ən çox olaya... Sizə zanlamış, o problemin bu, bütün açar buradadır da. Qəribədir yani ki, bunlar. Bütün açar bunun içərisindədir da. Yəni bu insan burada buna görə gəlmişdi ki, qardaş, mən nə deyirəm ki, gəlsin, Zar bəy, bunsuz, Zar bəy, bunsuz artıq atası onu qəbul edibdir. Ata ehtimal olan şəxs onu qəbul edib. Hesab belki, belki bu lazım deyil. Amma onun evə dəvət edən kişi var ha. O daha çox maraqlı olmalı. Əslində, bu kimindir? Bugün... Qeyri-qanunidir. Əlbəttə. O qətiyyən, onun təhlükəsinə cavab verəcək. Rafiq bəy, Tahirin onu əyağına zincir qoy saxlamayıb, közünü saxlamayıb. Biz deməmişik ki, biz deməmişik ki, Tahir sənin oğlunu. Mən kimisi özüm oğulluğa götürə bilərəm, siz qeyri-qanuni hərəkət edirsiniz. Əgər elə olduğu halda onun doğma oğlu İlqarın haqqına girilmiş olur. Bəli. Əgər deyilsə, o onu yanında saxlayırsa oğul kimi, doğma oğlu İlqarı axtarmaq lazımdır o zaman ki, atan belə ağır vəziyyətdədir, səni belə bir vəziyyətdə, əgər burada cavablar mənfidirsə, bəli, yəni müsbət deyilsə, yəni söhbət ondan gedir. Amma ne biz bilmirik burada ne var ne yok. Yani söhbət ondan gedir. Dünən atası efirdə söylədi ki, ben onu səhər-səhər yola salmışam. Ehtimal olun ki saat... Ki gəlsin bura. Gəlsin bura və Zarif müəllimin elan elədiyi hansı genetik ekspertiyanın rəyi açıqlansın. Biz onu gözləyirik. Bu uşaqda, belə deyək də, o qədər məsuliyyətsizlik var ki, həm o tərəfdən, həm bu tərəfdən o qədər əzlənib ki, məsuliyyət deyən şeyi başa düşmür bu adam. Ya adamın 36 yaşı var, Əkbər müəllim. 36 yaşında bir insandır. Baxın, söhbət ondan gedir ki, Məlikə xanım, ümumiyyətlə onun belə xarakteri varmı? Məsələn, çıxsın geçsin, əhəmiyyət verməsin, vecini almasın heç nəyi, belə şeylər varmı? Yox, Allah haqqı, yox. Bəs bu adam dünən səhər saat 9-dan siz evə gedəndə əlaqə saxladınız mı? Haradaydı? Hə? Ümumiyyətlə, dünən xəbər eləyibmi evə yoxsa? Yox, xəbər eləməyib. Axşam da gəlməyib evə? Yox, yox, gəlməyib. Bəlkə başına bir iş gəlir. 36 yaşda adamın necə telefonu yoxdur? Qardaşım da əsəbləşib ki, görəm ona nə olub, gəlib çıxmadı. Telefon da yoxdur ki, danışa. Dünən özü mindirib yola salıb maşına. Nə qədər pul verib ona, nə qədər o pul verib? Mənim yadımdadır ki, dünən səhər saatlarında Tahir kişi ilə biz danışdıq. Tahir kişi dedi ki, mən onu mindirdim avtovağzaldan, o Tahirin telefonu ilə danışırdı bizlə. Qardaşınızın telefonu ilə danışırdı bizlə və dedi ki, mən gəlirəm, yoldayam. Tahir kişi dedi ki, mən onu mindirirəm avtobusa və gəlir dedi. Hətta dedi, pulum yoxdur. Biz dedik ki, min taksiyə gəl ATV-nin qarşısına, biz o taksinin də pulunu veririk. Çox qəribədir ki, analizin də pulunu veririk, taksinin də pulunu veririk, atanı axtarırsan, gəl onu da pulunu veririk, balanı tapırsan, gəl onu da pulunu veririk, qalmaq istəyirsən, gəl onu da pulunu veririk. Yəni ki, niyə bunu biz eləməliyik? İnsan özü maraqlı olmalıdır bunda. Amma nədənsə bunu biz eləyirik. Axşam onlar da narahat oldular, nə boyda? Yəni gecə ilə o Tahirə zəhv vurmadı? Yox, yox, yox. Əlaqə də saxlamadı? Yox, yox. Sabah bunlar da elan eləyəcək ki, evdən çıxdı, qayıtmadı, itdi. Yox, həqiqət gəlmişdi. Gəlsə deyir ki, gəlibdi. Ki, 36 yaşda adam itdi.
Çünki o ən azından bilir ki, Mələkə xanım o əgər başa düşürsə ki, bu burada o gizlənməklə onun oğlu olacaq, elə olmur. Və ya da olmayacaq, elə olmur. Burada analizin cavabı dəqiq cavabdır. Bu oyuncaq deyil, bu qiymət, bunun bir 3000-4000 manatlıq qiyməti var o analizin. Məlikə xanım, siz çardadır. Əslində, DNT olmadan Tahir kişi onu öz oğulluğuna da götürə bilməz axı. Analiz olunmalıdır. Dəyək, siz özünüz icazə verərsinizmi sizin oğlunuz olmayan, qardaşınızın balası olmayan adam gəlsin, girsin sizin evinizə, desin ki, mən onun qardaşın balasıyam. Bəlkə ananın evindədir, Zahur. Zahur müəllim, bəlkə kəndə gedib. Hə, ola bilər. Ola bilər, o da ola bilər. Zahur, Tərənə bilir. Tərənə xanım da var bizim qonşunun nömrəsi. Yəqin Məlikə xanım belə gedib də onda. O qonşunun nömrəsinə bir dənə zəhvur gör, bəlkə o kəndə gedibdi. Məndə yoxdur, Tərənə xanım da var. O gecə Tərənə xanım o qonşumuz telefonla danışdı mənim. Bəlkə Məlikə yani, xanımın evinə gedib. Hə? Bəlkə Məlikə xanımın evinə gedib onlardadır. Yəni Allah salamat eləsin təki. Biz ona hətta demişdik ki, gələndə bizə xəbər elə, bura çatanda xəbər elə. O dedi mənim telefonum yoxdur. Biz dünəndən bilmirik kimlə əlaqə saxlayıb. Heç bir səri də qardaşım narahat olub ki, görə necə oldu. Tərənə xanım da mənə zəng eləyəndə dedi ki, nə sabah mən də gedirəm, sən var get. Belə deyir. O sənin qardaşın da narahat. Qardaşınız xəstədir. Yox, artıq mən də narahat olmağa başlayıram ki, bu adam qəbul edirəm Zahir bəy. Ən azı bir xəstə adam bu gün öz canı ilə ölüm dilimlə çaba eləyən bir insanı elə bir intizarda qov gəlmək özün məsuliyyətsizlik. Tahir kişi məni eşidirsən, Tahir kişini qoşun zəhmət olmasa Skype-a.